20 yanvar fəcəsinin 31-ci il dövümü ilə əlaqədar Bəhreynin nüfuzlu qəzetində Azərbaycanın Səudiyyə Ərəbistanındakı səfəri Şahin Abdullayevin Azərbaycan da 20 yanvar fəcəsi qurbanları anılır sərhlövhəli məqaləsi dərc olunub. Yazıda 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə SSR rəhbərliyinin əmri ilə Sovet ordusunun hərbi birləşmələrinin Azərbaycanın paytaxtı Bakıya hücum edərək dincəhaliyə amansızlıkla divan tutmasından bəhs edilib. Məqalədə Human Rights Watch təşkilatının Azərbaycanda qara yanvar adlı hesabatında Bakıya hücum zamanı insan hüquqlarının ən kobud şəkildə pozulmasının əksini tapdığı oxucuların diqqətininə çatdırılıb. Matieryalda 20 yanvar fəciəsinin Azərbaycan tarixinin ən şanlı səhifələrindən olduğu, müstəqillik uğurunda mübarizəni daha da gücləndirdiyi və bunun məntiqi nəticəsi olaraq 1991-ci ildə Azərbaycanın öz-souverenliyini bərpətdiyi vurulunub. Müəllif 20 yanvar hadisələrinə indiyadakı beynalxalq səviyyədə hüquqi qiymətin verilməməsindən təəssüflənərək dünya iqtisaimiyyətini bütövlükdə beynalxalq hüquq normalarına zidd olan bu cinayət hadisəsinə hüquqi qiymət verməyə çağırır.